Bu məktəbdə yalnız 10 və 11-ci sinif şagirdləri təhsil alacaqlar. Söhbət Şəkidəki 6 nömrəli tam orta məktəbdən gedir. 2007-ci ildən fəaliyyət göstərən və hazırda 181 şagirdin təhsil aldığı məktəbin bağlanacağı iddiaları valideynləri narahat edir. Valideynlərin sözlərinə görə məktəb rəhbərliyi ötən gün şagirdlərə zəng edərək təhsil ocağının bağlanacağını, 9-cu və ondan aşağı bütün sinif şagirdlərinin, eləcə də müəllimlərin başqa məktəblərə köçürüləcəyini bildirib. Valideynlərin rızası olmadan bu məktəb əlimizdən alınır. Uşaqların təhsil alması üçün çətinlik yaradırlar. Şagirdlərin köçürülməsinə səbəb kimi burada hansısa pilot layihənin həyata keçiriləcəyi göstərilib. Əsasən valideynlərin narazılığının səbəbi odur ki, əgər məktəbdə hər hansı bir layihə, yəni deyilən pilot layihə tətbiq olunarsa, ona təxminən 180 şagird digər məktəbə getməlidir və digər məktəb dedikdə isə həmin məktəbin uzaq olması valideynləri narahat edir. Bu məktəbdən ali məktəblərə qəbul olunan, burdan qırmızı atestat alanlar, qızıl medal alanlar Şəki üzrə, şagird sayına görə bu məktəbi qabaqlayan yoxdur. Bu məktəbdə heylə şagirdlər yetişir. Bu valideynlərin də narazılığı içində yenə də deyirəm, mən olmağına narazılığımız odur ki, səbəb yoxdur ki, bizə səbəbi ortaya qoysunlar ki, bu məktəb niyə bu səviyyəyə düşür? Hazırlıq kursundan 9-cu sinifə kimi bu uşaqlar harada oxumalıdır? Söz gedən məsələ valideynlərlə yanaşı müəllimləri də narahat edir. Məktəb başlamağa çox az saylı günlər qalıbdır. Mən dünən eşitmişik ki, biz bu məktəbə pilot layihə tətbiq olunur. 9-cu sinif daxil olmaqla bütün siniflər digər məktəblərə köçürülməlidir. Həmçinin müəllimlər də müxtəlif yerlərə dağılmalıdır. Burada yalnız 10-11-ci siniflər fəaliyyət göstərməlidir. Bura müəyyən məktəblərdən müəllimlər cəlb olunmalıdır. Əsas çətinlik odur ki, həm bizim özümüzün də işi çətinə düşür. Məsələ ilə əlaqədar Şəki rayonu üzrə təhsil sektorundan Xəzər xəbərə bildirildi ki, rayonda təhsilin keyfiyyətinin artırılması məqsədi ilə pilot layihə hazırlanıb. Layihənin də 6 nömrəli tam orta məktəbdə həyata keçirilməsi nəzərdə tutulub. Layihə əsasən məktəbdə sadəcə 10 və 11-ci siniflər üçün xüsusi tədris planı keçiriləcək. 6 nömrəli məktəbdə hazırda 181 şagird var ki, onlardan da 145-i digər təhsil ocağına köçürüləcək. Əvəzində isə 180-dən çox yuxarı sinif şagirdi bu məktəbə cəlb olunacaq. Təhsil ocağının əhatəsində 4 məktəb olduğundan pilot layihə üçün bura seçilib. Rəhman Həkimzadə, Vüqar Bəşirov, Xəzər Xəbər.